Bu ne demeydi? Kızı size vermişim, incidesiniz. Mən bacımı size vermemişim, gününü qar eləyəsiz. Kardeşim müstəntiqdir, yoxlamadı, yoxsa başımızın ağasıdır. Ne var, ne olub, niye gelip ki? Heç kim benim evimi yoxlamağa gələ bilməz. Yersiz şübhələr adamı çürüdür. Nədir? Qalıb çürüsün orada? Öyrəşirəm yavaş yavaş. Bu halda öyrəşmək lazım deyil. Problem başqa bir yana. Ata oğlum bu qədər sıxar.